yaxşı, yaxşı. Yaz burda ***** yer yaxşı qonağa. Yer yaxşı bu xarabada. Bugün bir sayılı psixiatriya mərkəzində müalicə alan, Qarabağ uğrunda gedən döyüşlərdə qazi olmuş Ramazan Allahverdiyev, Nəcməddin Əhmədov və Emin Səfərov özlərini yandırmağa cəhd ediblər. Səbəb olaraq isə xəstəliklərinin sənədlərdə düzgün yazılmadığını deyirlər. Onlar ağır yaralı olduqları halda sənədlərdə yüngül yaralı olduqları yazılır. Daha ətraflı video süjetdə. Yaz burda ***** yer yaxşı qonağa. Yer yaxşı bu xarabada. Ha?